Xoş gördük. BBC News Azərbaycanca Facebook-da canlı yayındadır. Sizinlə mənəm Səadət Akifqızı. Dünən gecə Azərbaycanın bir çox hissəsində işıqlar söndü, elektrik enerjisi kəsildi. Bunun səbəblərini öyrənmək üçün biz hazırda Azər Enerji Səhmdar Cəmiyyətinin ofisindəyik və onların rəsmləri ilə bunun səbəblərini soruşacağıq. Hazırda bizimlə söhbət olan Yahya Babanlı buradadır. Yahya mənim qurumun mətbuat katibidir və siz öz suallarınızı, sizi bu məsələ ilə bağlı narahat edən sualları yönəldə bilərsiniz, hazırda yaza bilərsiniz və bizə indi də suallar gəlir. Yəni, mən xoş gördük və təşəkkür edirəm ki, vaxt ayırıb bizim suallarımızı cavablandırmağa razılıq verdiniz. Elə oradan başlayıq, dünən nə baş verdi? Xoş gördük. Əvvəla biz təşəkkür edirik ki, cəmiyyətin dolğun informasiyanın təmin edilməsində bizə dəstək olursunuz. Dünən Azərbaycan enerji sistemində ciddi qəza baş verdi. Çox təəssüf hissilə bunu təbii ki, qeyd edirik. Ancaq onu qeyd edim ki, son illər ölkə energetikasının belə deyək ki, inkişafı, yeni infrastrukturun yaradılması bizə imkan verdi ki, biz qəzanın sizə belə nəticələrin aradan tezliklə qaldıraq. Və bilirsiniz ki, təxirə salınmaz tədbirlər nəticəsində tez bir zamanda əsas elektrik enerji təminatı bərpa edilmişdir. Yəni orada yanğın baş verdi və bildiyiniz qədər açılan yayılan rəsmi məlumatlara görə ki, yanğın baş verib və bütün stansiyanın işini iflic edib. Və indi hazırda elektrik enerjisi hansı mənbələr hesabına artıq bərpa? Belə deyək ki, yəni elektrik enerji sahəsi deyəndə sadəcə biz istehsalı nəzərdə tutmayaq. İstehsal varsa, təbii ki, onun ötürməsi var və idarə etməsi var. Bunu biz dərindən məntiqlə təhlil etsək, görəcəyik ki, əgər yarım stansiyada qəza baş veribsə, nə qədər istehsal edirsə stansiya, onu ötürməyə imkanı olmayacaqdır. Ona görə də, balaca bir stansiyada qəza baş veribsə, deməli, Cənub Qafqazın ən böyük stansiyasının işin, belə deyək ki, təxirə salacaq. Kökündən dayandıracaq. Və bu bir şəbəkənin, yəni dünəndən, yəni dünən gecədən deyək ki, hadisə baş verəndən bəri sosial mediada çoxlu şərhlər, fikirlər səslənir və çoxları bu sualı səslənir ki, Azərbaycan niyə bir Mingəçevirdən asılıdır? Bir Mingəçevirdən asılıdır? Yəni belə deyək, bu spesifik sahədir, hər kəs mütəxəssis olmaya bilər bu məsələdə. Yox, təbii ki, biz bütün deyilənləri, lap iradları belə normal qəbul edirik və belə deyək ki, münasibət bildirilməklərinə görə bir vətəndaşlıq mövqeyi ortaya qoyduqlarına görə təşəkkür edirik. İkinci qaldı Azərbaycanın Mingəçevirdən enerji, belə deyək ki, elektrik enerjisi baxımından asıllığı bu fikir doğrudan da absurddur. Çünki bilirsiniz ki, son 15 ildə onlarla istilik və su elektrik stansiyaları tikilib istifadəyə verilibdir ki, bu da regionlar üzrə bölünübdür. Yəni, bugün Azərbaycanda elə bir region tapa bilmərik ki, orada elektrik stansiyası olmasın. Bu nə deməkdir? Bu elektrik stansiyası varsa o regionda, o deməkdir mi ki, həmin regionun işığı oradan istehsal olunur? Yəni, bir az, belə deyək, mütəxəssis dilindən yox, onu deyə bilmərik. Onu deyə bilmərik. Çünki ölkənin enerji sistemini idarə edən vahid bir mərkəz var. Buna mərkəzi dispetçer xidməti deyirik. Bu stansiyalar ötürmü? Bəli, bu ümumi, belə deyək ki, mərkəzdən idarə edildiyinə görə ola bilsin 10 megavat oradan gəlir, 1000 megavat oradan. Bunlar qovuşurlar. Və bu da tələbat uyğun paylanılır. Yəni, belə deyək, yəni, o demək, ana hər bir saat hər bir yerdə Mingəçevirdir, doğru? Bəli, ana oradır. Ancaq, yəni, o demək deyil ki, sadəcə yarım stansiyada baş verən proses, yenə qeyd edirəm, sistemi iflic etdiyinə görə bu ümumilikdə idarə etməyə təsir edibdir. Yəni, bunun alternativini elə bir, belə deyək,
hansısa bir forması mümkün deyil mi? Yenə deyirəm, ola bilər sualımız mütəxəssis baxımından bəlkə qeyri peşəkar görülə bilər, amma yenə də adamları o düşündürür ki, bir qəza baş verərkən dərhal digər stansiyanın işə düşməsi, alternativlərin dərhal işə salınması, bunlar mümkün deyil mi? Çünki bu məsələ yəni, hətta burada... o cür hatırlanır ki, 2002-ci ildə Azərbaycan artıq belə bir təcrübə yaşayıb. Yox, 2000 belə deyək ki, 2-ci ildə baş verən proses maşda baxımından bundan çox kiçik idi. Ölkənin bir hissəsini əhatə edirdir. İndi açıq söyləmək lazımdır ki, bu ölkənin demək olar ki, əksər hissəsini əhatə edir. Və bu çox böyük bir qəzadır. Ancaq biz analoji belə yanaşmayaq 2002-ci ilə. Yəni bu gündən götürək. Bu qəza baş verdi. Və qəzanın, siz deyirsiniz ki, alternativ üsullar, qəzanın da aradan qaldırılması ilə alternativ üsullar vasitəsi ilə həyata keçirildi. Siz fikirləşin ki, ümumi sistemdə bir çöşmə baş veribdir. Bunun dirsəldirilməsi, siz elə bilirsiniz, asan prosesdirmi? Texniki cəhətdən ən az, belə deyək ki, gücə malik, generasiya gücünə malik stansiyanın işə düşməsi saatlarla vaxt tələb edir. O ki, qaldı, təsəvvür edin ki, Cənubi Qafqazın, qeyd edirəm yenə də, 2400 megavat gücündə bir stansiyasının özü də baxaq ki, nə qədər orada yenidən qurma, texnologiya, yeni texnologiyalar tətbiq edilsə belə, bunun fundamenti köhnə infrastrukturdur. Onun xoda düşməsi, belə deyək ki, işə düşməsi, çox böyük bir vaxt tələb edir. Yəni, səbəb nə idi qəzalara? İlkin versiyalar düzdür, səslənmək istəyirik. İlkin versiya deyəndə ki, burada təkcə istilikdən söhbət getmir burada. Burada söhbət ondan gedir ki, iki gün ərzində müqayisə aparsaq, 40% elektrik enerjisinə təminat ölkə üzrə artmışdır. Və artıq, belə deyək ki, İstilik bir tərəfdən, güc bir tərəfdən sistemdə bir gərilmə baş verdi. Və bu gərilmədə burada haradansa, belə deyək ki, mənfi nəticəsini göstərdi. Ancaq o demək deyil ki, sabahları 40 yox, 80% tələbat olsa yenə bu hadisə baş verəcək. Bundan biz özümüzü qorxutmamalıyıq və qayğılanmamalıyıq. Yəni, belə deyək, bu sistemin qurularkən onun maksimum nə qədər enerji deyək ki, hesablanıb, 100-ə, amma məsələn 140 olub. Doğru mu təxminən belə deyək də? Yəni 40% artıq yükləmə. Yəni belə deyək, neçəyə hesablanıbdır? Yox, 40% artıq hesablanıb, yarım stansiyanın soyutması o tələbə cavab vermədiyinə görə mövcud mənfi mənzərənin ortaya çıxarıbdır. Yəni soyutma sistemi niyə cavab vermir? Səbəb nədir? Belə deyək, konkret olaraq deyirəm. Rəsmi məlumatlarda göstərilir ki, son 120 ildə ölkədə, Azərbaycan Respublikasında ən yüksək həddir temperaturu istilik baxımından. 120 ili biz düşünürmüşdük birdən-birə temperatur qalxacaq bu həddə. Yəhiyyə bəy, biz buna... zətən Azərbaycanda 40 dərəcədən sonra istilik, yəni 40 dərəcədən ötəndə hər kəs kondisioner nə qədər evdə varsa 18-20 dərəcəyə köklüyür, o dərəcəyə qoyur. Yəni, heç baxmır ki, 43-dür, 46-dır, 47-dir dərəcə. Yəni, bu hər il Azərbaycanda yay isti keçir, bu bir mənalıq deyən burada. Çox nadir halda olar yay sərin keçsin. Mən öz təhlilimi ortaya qoymadım. Mən rəsmi informasiyanı diqqətinizə çatdırdım ki, 120 ildə ən pik temperatur. Bizə onda suallar gəlir, o sualları mən səsləndirim. O suallarda, çünki bu məsələyə də mövqe bildirənlər var. Raminə Məhmədova yazır, salam, mənim sualım elədir ki, məyər bilmirlər, Azərbaycan yay isti keçən ölkələrdəndir. Əgər istiyə sistem dözmür, partlayırsa, onda gərək Ərəbistanda, Dubayda ümumiyyətlə işıq yanmıyor. Yəni, məsuliyyəti yüklənmənin üzərinə qoymaqla işlərini bitmiş mi hesab edəcəklər? Qışda soyuq olur, yüklənir, partlayır, yayda isti. Bəs haçan normal çalışır bu işıq sistemi? O qədər pullar ayrılır Azərenerjiyə, bəs o pullar hara gedir? Bu, Raminə Məhmədova. Biz təşəkkür edirik xanıma. Xanım ancaq ümumi, belə deyək ki, məsələyə yanaşır, ancaq xüsusi dərinliyi ilə yanaşsa, birinci bu pul məsələsi, bir düşünsün ki, bir megavat elektrik enerjisi alması üçün xərclənən vəsait nə qədər olmalıdır,
tələb edir və son illər ölkədə neçə min megavat gücündə elektrik belə deyək ki, potensial yaradılıb. Onu müqayisə etsə görər ki, pullar hara gedir. Bu sözün birinci məsələsidir sualın. İkincisi də ki, yenə deyirəm, Ərəbistan yarımadasının biz başa düşdük ki, hissidir. Orada sistem qurulanda ona hesablanır. Ancaq deyək ki, 81-ci ildə yaradılan Azərbaycan İstilik Elektrik Stansiyası 81-lə 2018-ci ili müqayisə edin, görün havanın temperaturu Azərbaycanda nə qədər dəyişibdir. Qlobal istiləşməyə doğru. Və onda, belə deyək ki, bu məsələlər nəzərə alınmayıbdır, təbii ki. Biz indi 50 il sonranı nəzərə alırıqmı? Desək də, hə, yalan deyirik. Düzdür, o dövlət proqramlarından, siyasi məsələlərdən söhbət getmir. Hər hansısa bir laf ev tikəndə. Yəhiyyə bəy, ölkəyə yəni bu elektrik enerji təsərrüfatına Millət Bankın son illərdə investisiya qoyulub. Yetərsizdir mi siz fikrinizcə? Onu siz deyirsiniz, o rəqəmi mən bilmirəm. Enerji təchizatı... Enerji təchizatı ölkədə... Tam təmin olunması... Tam təmin olunub yox. Biz bu yaxınlarda biz göstərdik ki, qonşu dövlətə artıq enerji satır. Və siz gedib rəsmi Dövlət Gömrük Komitəsinin, Dövlət Statistika Komitəsinin 6 aylıq hesabatlarını qaldırsanız, enerjinin ixracı ilə bağlı 50 milyarddan çox milyondan üzr istəyirəm. Milyondan çox dövlət büdcəsinə enerjinin satışı ilə bağlı vəsait daxil olubdur. Bu o demək deyil ki, biz özümüzü tam təmin edirik. İxraca da problem yaratdı mı dünənki hadisə? Bütün sistemə problem yaradıbsa, vahid sistemdən söhbət gedir. Deməli, təbii ki, yaradıbdır. Bunu izlətməyəcəyik ki, biz. Cəfər Mehdiyev soruşur, qəzanın dəqiq saatı. Sağ olsun. Tam olaraq, buyurun, əgər sualları çox qısa-qısa konkret edir. Saat, belə deyək ki, ikisindən üçünə keçən gecə 00:20-də. Tam olaraq yanan, partlayan blokların nömrələri və səbəbi? Heç bir blok nə yanıb, nə partlayıbdır. Yarım stansiyada... qəza baş verir. Fövqəladə Hallar Nazirliyi məlumat yaymışdı ki, yanğın söndürülüb. Söhbət az yanğından gedir. Yarım stansiyadan söhbət gedir. Blok olur stansiyadır. Biz stansiyadan söhbət eləmirik axı. Yarım səs və yarım yeslər niyə işə düşmədi? Yarım ses. Yarım ses. Aha. Elektrik stansiyaya yəqin nəzərdə. O nə bilir ki, işə düşmədi? Təbii ki, düşübdür. Əgər biz günün birinci yarısı deyirik ki, Bakı 100%. Regionlar 80-90% elektrik enerjisindən təmin olunubsa... Amma Bakının bəzi yerlərindən bizə yazırlar, biləcəri... O, ola bilsin ki, hər hansısa bir qurum tərəfindən profilaktik tədbirlər həyata keçirilir. Yəni, o demək deyil ki, deyək ki, dünən qəza baş verməmişdi, belə deyək ki, 00:20-yə qədər. Hər hansısa bir Bakının sahəsində ola bilsin ki, işıq olmayıbdır. Bu, normal haldır. Hansısa bir açılma baş verə bilər, hansısa bir, belə deyək ki, təmir işləri görülə bilər. Bu, normal bir şeydir. Yəni, sistem... Bir daha baş vermə təhlükəsi var mı? Varsa, nə kimi tədbirlər görülür? Yenə deyirəm, dünyada elə bir model göstərə bilməzsiniz ki, qəzadan tam sığortalanıbdır. Təkcə enerji sistemindən söhbət etmir. Ümumiyyətlə, elə bir işlək mexanizmi yoxdur ki, o sığortalansın. Avtomobili sığortalayırıq, düzdür, qəza baş vermirmi? Sənan Süleymanlı soruşur, niyə böhran bütün Azərbaycanda baş verdi, Naxçıvan xaric, yəni bütün Azərbaycan enerji çevirdən malır, bəs digər seslər və yeslər, onlar işləmirmi? Qısaca, bir daha xatırladardınız bu sualın cavabını, çünki bəyək toxunub, cavab verdiniz. Biz dedik ki, təbii ki, bu tez bir zamanda sistemi işləş mexanizma, yəni sistemin fəaliyyətinin bərpasında biz bütün resurslardan istifadə etdik. Burada ES də daxildir, SES də daxildir, ES də daxildir, kiçik su elektrik stansiyası da ola bilsin, daxildir. Yəni, yenə deyirəm, vahid sistemdir. Və Naxçıvana gəlincə isə Naxçıvan artıq nəinki özün 100% elektriklə təmin edir enerji ilə, o hətta ixras potensialı da mövcuddur. Özdə alternativ daha çox orada, belə deyək ki, güclərdən istifadə olunur. Və Naxçıvan, belə siz bilirsiniz ki, məlum hadisə ilə bağlı, münaqişə ilə bağlı, Naxçıvan Azərbaycandan quru sərhəd yoxdur birbaşa. Bəs
Bəli. Vəfa Ağayev soruşur, sistemin əks qəza avtomatikası niyə çalışmır? Qəzanın səbəbi sadəcə cərəyan tiridirsə, Mingəçevir direks açar yarımlı sxem və digər açar və cərəyan tiri üzərində niyə enerji istehsalını davam etdirmir? Yəni, nə olur burada, niyə düzgün deyilir? Xanım, ola bilsin ki, indi bu sahəyə Vəfa xanıma biz təşəkkür edirik. Hiss olunur ki, ixtisas sahibidir. Vəfa xanım deyir. Ağayev. Ağayev imzasını verib, yəqin bəydir. Bəydirsə, Allah yaxşı üzrlü hesab etsin. Vəfa bəy belə deyək ki, nəzərə alsın ki, bu stansiyada baş vermir, yarım stansiyada baş verir. Biz dəfələrlə dezinformasiya gedib, onlar elə bilir ki, stansiyada baş verir, bloklar sıradan çıxır. Bunlar ona görə də insanlar biraz belə deyək ki... Bloklar ama indi sıradan çıxmıyor. Əlbəttə ki, sıradan çıxmıyor. Biz bir neçə dəqiqə sonra artıq iki bloku işə qoşacaq. Qeyyum Qəmbarlı yazır, Əbşirində nə vaxt işıq olacaq, Xırdalanda bəzi yerlərdə var, əksər yerlərdə hələ də elektrik yoxdur. Bu, belə deyək ki, bu bəlkə də bir neçə sahadan, bəlkə də 12 saat bundan öncə məlumatıdır. İndi bütün Bakı 100% elektriklə təmin olunur. Şahmaran Mahmudov yazır, alternativ elektrik stansiyaları nə işə yarar? O, bizim kompetensiyamız deyil, təbii ki, Azərbaycan Respublikasının enerji təhlükəsində xidmət edir. Maqamət Maqa yazır, salam, İsmaildə Kədət su elektrik stansiyası güya fəaliyyətdədir, niyə onlardan istifadə olunmadı? Bunlar bilirsiniz necədir? Hamı elə bilir ki, bu tikildi, bu su elektrik stansiyasından söhbət gedir. Bugün cəmaatın bəlkə də o ərazidə içməyə, suvarmağa suyu yoxdur, biz gedək onun elektrik enerjisi istehsalına yönəldək. O zaman niyə? Bu stansiyalar tikilir müəyyən bir dövr üçün. Deyək ki, yaz və yaxud payız üçün. Yayda deyək ki, o sudan daha səmərəli istifadə olunursa, onu bütün dünyada bu təcrübə belədir. Yəni, hazırda İsmaildə o... Hazırdakı mən vəziyyəti bilmirəm axı. İndi kimsə oradan yazırsa, o gedib stansiyanın rəisisənsə, ya stansiyanın əməkdaşısansə, rəsmi bir açıqlama ver. Əgər sən uzaqdan görürsən, stansiya işləmir, bu... Biraz dezinformasiya. Mahmud Əliyev, səslər, ani modul stansiyalar isə vurtut 8 dəqiqəyə qoşulur. Belə bir... Necə? Ani qoşulur, modul stansiyalar isə vurtut 8 dəqiqəyə qoşulur. Yox, o, ümumiyyətlə, sistemlə əlaqəsi olmayan bir insandır. Çox təəssüf edirəm və hörmətlə yanaşıram. Vəfa Ağayev deyir, bu dəqiqə nə qədər aktiv enerji defisitimiz var? Vəfa Ağayev çox az. Təsəvvür eləsin ki, bir 10 belə deyək ki, faiz bölgələr üzrə. Xayrda Zeynalova soruşur, qərb bölgəsində nə zaman işıq olacaq? Qərb bölgəsində biz demişik, elə birinci qərb bölgəsinin işığı təmin olunubdur. Samir Rəhman, niyə ehtiyat enerjimiz yoxdur? Qonşu dövlətdən almalı olduq və niyə Azərbaycan... Burada problem enerji problemindən deyil, axı. 8%-ni istifadə edirik. Burada enerji problemi deyil də, biz deyirik xətlər də yaranan problemdir, yarım stansiyalı. Ötürmə, ötürmə. Türksoy neçə günə tam bərq olar? Neçə günə yox, günün sonuna qədər artıq enerji sistemin fəaliyyəti 100% bərq olunacaq. Bu yenə də Mingəçevirdən mi olacaq, yoxsa başqa mənbələr hesabına olacaq? Bütün mənbələr hesabına. Mingəçevir onsuz da, o demək deyil, orada deyək ki, 8 blok və yaxud 2400 güc varsa hamısı işləyir. Yəni, bu stansiyaların quruluşu başqadır. Qoyuluş gücü başqadır, faktiki gücü başqadır, nə gücü, imkan gücü başqadır, ona görə biraz fərqlidir. Səmin Məmmədov yazır ki, bəs bu 2 gündə 40% artımı görüblərsə və tələbə cavab vermədiyini görəndə niyə tədbir görməyiblər? Yəni, mənim 500 azeynlik kondisionerim 5 milyardlıq ayəsi xarab elədi. Çox belə deyək ki, baməzə bir yanaşmadır, sağ olsun. Bəlkə yekunlaşdıraq. Və suallar, təkrar bəzi suallar var. Ülviyyə Əsədzadə soruşur, elektrik enerji istehsalının 46% Abşeronda cəmləşdiyi halda niyə Mingəçevirdə hadisə baş verəndə Bakı söndür? Vahid sistemlə söhbət gedir ona görə. Və Roman Məmmədov deyir, əvvəldən açıqlama verdiyiniz üçün təşəkkürlər. Daha əvvəl 50 il sonranı fikirləşməmək aydındır. Fikirləşməmişlik aydındır. Bəs bundan sonra 10 ili nəzərə almışıq mı? Yox, təbii ki, artıq stansiyalar tikiləndə nəinki 10 ili, bəlkə də 10 illəri biz nəzərə alırıq. Siz təsəvvür edin ki, birinci enerji potensialı yaradılır, sonra iqtisadiyyat, sənayə, kət təsərrüfat sahələri inkişaf edir.
Və Elvin Qasımov soruşur, niyə Azərbaycanın vahid enerji sistemi işe düşmədi? Bu, qeyri-profesionallığın ən bariz nümunəsidir. Belə çıxır ki, bütün Azərbaycanın elektrik şəbəkəsi cəmi 2 enerji bloku üzərində oturub. Siz necə rahat yata bilirsiniz evdə axı? Çox sağ olun. Axı, burada enerji blokundan söhbət getmir. Ümumiyyətlə, vahid enerji sistem deyəndə bu başqa məna kəsb eləyir. Stansiyadan söhbət gedə bilməz orada. Yəni, bu hadisə elektrik enerji təchizatında, istehsalında hansı problemlər üzə çıxartdı? Yəni ki, dünəndən bəri artıq mütəxəssisləriniz işləyir və bir rəyə gəldilər. Yəni, o boşluqlar nədə var? Yox, sualınız çox, belə deyək ki, aydındır. Yəni, məna olaraq çox gözəl yanaşmanız var. Çünki bir, hər bir pistdən bir yaxşını götürmək və öyrənmək, üzə çıxarmaq yaxşı əlamətdir. Bəli, mən də düşünürəm ki, bu qəza ümumiyyətlə bir daha ciddi bir təhlili ortaya qoyacaq. Təbii ki, bizim də, biz sığortalana bilmərik ki, biz də günahsızıq. Biz də, məsəl üçün, hər hansısa bir nöqsanımız varsa, o nöqsanların təkrar olunmaması üçün daha var qüvvəmizi ortaya qoyacaq. Ümumiyyətlə, enerji istehsalında və təchizatında hansı islahatlara ehtiyac var? Mütəxəssislərinizin belə bir proqrama, planı, təklifləri varmı? Məsələn, İraqlar səslənir, biraz da enerji sahəsinə bələd olan ekspertlər var. Nə ki, islahatlara ehtiyac var? Bu günləri hər bir Azərbaycan vətəndaşının, xüsusilə bu qəzada bir an belə qaranlıqda qalan hər bir adamın bizə irad bildirmək haqqıdır. Ümumiləşdirəcəyik, qəza tam aradan qalxandan sonra. Bizim çünki bugün operativ heyət, yəni ixtisaslı kadrlarımızın hamısı xüsusi mərkəzdə oturub problemin aradan qaldırılmasına, güclərin regionlar üzrə bölünməsi də iştirak edirlər. Ondan sonra bu məsələləri biz belə təhlil edəcəyik. İndi yalandan duraq deyək ki, biz elə bugün oturduq, dedik ki, bu məsələ belə oldu, belə olacaq, yox. Hələ biz qəzanı aradan qaldırırıq. Dövlət komissiyasıyla bağlı xahiş edirəm, mənə sual verin. Başqa bir şey soruşacağım. Yəni, bu qəzanın aradan qaldırılandan sonra o boşluqlar, o problemlər ki, nədən yaranıb, nələrsə, bu nə qədər vaxt ayıracaq ictimaiyyət bilsin ki, belə hallarla qarşılaşmamaq üçün Azərenerji hansı tədbirləri görəcək? Azərenerji ümumiyyətlə, bu gündə bir daha sübut etdi ki, ictimaiyyətə açıq bir qurumdur, ictimaiyyətə çox hörmətlə, izzətlə yanaşan bir qurumdur. Sizə əmin edirəm ki, yəni birbaşa rəhbərliyin tapşırığıdır ki, ictimaiyyətlə sıx kontakta olaq və gələcəkdə yoxa hər an dəyişə biləcək situasiyalar barədə mən şəxsən özüm çalışacağım ki, sizin kimi həmkarlarıma məlumatları operativ olaraq çatdırım. Xahiş edirəm, yekunlaşdıraq. Xahiş etmişdi, müəyyən vaxt ayrılmışdı və təşəkkür edirəm ki, o vaxtı biz artıq olaraq hələ istifadə etdik. Yəni. Və Azərenerjinin mətbuat katibi Yahya Babanlı idi. Dünən baş verən hadisə ilə bağlı ölkənin bir çox hissəsində işıq olmadı, elektrik enerjisi kəsildi. Bununla bağlı yaşanan narahatlıqlara bu narahatlıqlarla bağlı olan suallara cavablandırdı və ola bilsin ki, bəlkə də hansısa suallarınız yenə qaldı. Ümid edirik ki, yaxın vaxtlarda Azərenerji rəsmiləri bu qəzanın hansı səbəblərin nəticəsində hansı problemlərin ortaya çıxdığı barədə bizə bir daha danışacaqlar. Belə, sağ olun, sizinlə mən idim, Səadət Akif qızım.